Universitetində liderlik mövzusunda növbəti tədbir keçirilib. Tədbirin bu dəfəki qonağı Azərsel Telekom MMC-nin prezidenti Ali Ağan olub. Tədbirdə çıxış edənlər şirkətlə universitet arasındakı əməkdaşlıqdan söhbət açıblar. Sonra Azərselin layihələrində fəal iştirak edən tələbələrə diplomlar təqdim olunub. Daha sonra Ali Ağan liderlik mövzusunda öz fikirlərini tələbələrlə bölüşüb. Başarılı olmaq için kesinlikle ve kesinlikle doğru işler yapmanız gerekiyor. Doğru işler sadece toplumun, sadece halkın içinde bulunduğunuz sosyal çevrenin size söylediği şeyler değil. Aynı zamanda kalbinizin, yüreğinizin söylediği şeyler yapmanız gerekiyor. Şirkətin prezidenti çıxışını yekunlaşdırdıqdan sonra tələbələrin suallarını cavablandırıb. Sonra Ali Ağan tədbirdən razı qaldığını bildirib. Bax belə.